Amik. Bəli. Siz Allah, siz Allaha ant verirəm. Gözünüzü açmayın. Heç görməyin. Açmıram tam səmiyyətimlə. Gəlir görək nə gəlir. Mənə də maraqlıdır ki, göz qəflətən görür. Mən dedim də mahnı sifariş verəcəksiniz də. Cəni! Ay, bay, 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 mən görmürəm, ha. Ha, deyir. Şair deyir, e. Xəlqimin toy kimi adəti var. Möhtərəm bizə, qulaq asan dinləyicilərimiz. Bu adətə, hamının hamılıqla hörməti var. Ay, dədə. Ha, bu gəlinin ayağı sayalı olsun. Oh! Açım gözümü. Aç, aç. Yani doğrudan geçen yaraşıyor buna gelir mi? Kalk yere kalk. Gördüm seni başımda var kadayı. Gördüm seni başımda var kadayı. Yəqin sürpriz yok bundan savayı. Yəqin sürpriz yok bundan savayı. Zaur toyumuzu eylədi havayı. Zaur toyumuzu eylədi havayı. Biz vəziyyəti yaman düzətmişik. Biz vəziyyəti yaman düzətmişik. Burc efendə toy nişan düzətmişik. Gülyə xanıma dərin təşəkkürümü bildirirəm. Uçaq Teksin rəhbəri. Tez bir zamanda bizə bu köməkliyi göstərdi. Çox sağ olsun, minnətdaram. Belə olur. Oy, bu nə kəsdi gəlin. O vaxtdan da geyinməmişdiniz belə libası, yoxsa olmuşdu? Yox, geyinməmişəm, heç geyinməmişəm. Ümumiyyətlə geyinməmişəm. Kimin xətirinə, Namiki xətirinə geyindiniz də? Girdim içəri, gəlin paltarını gördüm. Sən görsən mənim nastran yemir. Tez olun, tez, oy nə gözəl. Amma mən bir söz deyim, bir qız tərəfə çox ixtiyar vermişsiniz, çünki oğlan tərəf krasovkada da dəyişən cinsdə oturub. Это так модно сейчас. Да. Aygün. Bəli. Yaraşdı paltar. Heç baxa bildim gözümə. Elə tez gəldim. İndi birazdan bax. Doğrudan qəşəng yaraşır ha. Deyirlər yaxşıdır. Çox gözəl yaraşır. Çox sağ olun. Orada bir iki dənə gətirmişsiniz ki, orada vıbır çox gözəl idi. Gəldim içəri gördüm paltarlar. Seç hansı sizə gəlirsə onu seç. Necə priyatnı idi. Açdım gördüm gəlin paltarı. Super, molodets, sağ olun. Gördüm seni başımda var qadayı. Gördüm seni başımda var qadayı. Yəqin sürpriz yok bundan savayı. Yəqin sürpriz yok bundan savayı. Zaur toyumuzu eylədi havayı. Zaur toyumuzu eylədi havayı. Biz vəziyyəti yaman düzətmişik. Biz vəziyyəti yaman düzətmişik. Burc efendə toy nişan düzətmişik. Ömür sürmür, düşmənlərin həyatda güldürmür. Heyif bunu dinləyicilər görmür. Heyif bunu dinləyicilər görmür. Ah, paltardan ov cavan düzətmişik. Ah, paltardan ov cavan düzətmişik. Biz bu vəziyyəti yaman düzətmişik. Bürc efendə toy nişan düzətmişik. Oy, хорошо, девочки, как хорошо, вообще, да? Cavanların çoxdur arzu diləyi, hər birinin Allah olsun köməyi. Qəribədir bu paltarın ətəyi, elə bilginə nərdivan düzətmişi. Elə bilginə nərdivan düzətmişi. Burc efendə toy nişan düzətmişi. Burc efendə toy nişan düzətmişi. Gəldin tapdın yarvı, verdin ona külli ixtiyarvı. Qurban olum yelləmə paltarvı. Cüzbalayla sən Quran düzətmişi. Cüzbalayla sən Quran düzətmişi. Burc efendə toy nişan düzətmişi. Burc efendə toy nişan düzətmişi.
olmasın gəmin miskinin, həyatda olmasın gəmin miskinin, əgər gedirsən qoy şirin olsun dilin, sizlər rehki rehki görürsüz gəlin, biz beləsindən kalan düzətmişik, biz beləsindən kalan düzətmişik, Burc Efendi de toy nişan düzətmişik, Burc Efendi de toy nişan düzətmişik. Хорошо, дома поговорим, Тали, куда решим. А ну исправь ошибку быстро. Neçə ildi tanıyırıq, bir-birimizi neçə ildi tanıyırıq, səhviş görəndə hər zaman qınıyırıq, biz sevirik bir-birini sınıyırıq, sevgimizdən imtihan düzətmişik, sevgimizdən imtihan düzətmişik, Burc Efendi toy nişan düzətmişik, Burc Efendi toy nişan düzətmişik.